İyul ayında bayramlarla əlaqədar olaraq qeyri-iş günlərinin sayı açıqlanıb. Qafqaz Info xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Əmək Müfəttişliyi Xidmətinin məlumatına görə İyul ayının 9-u və 10-u Qurban bayramıdır. Lakin İyul 19-u və 10-u Şənbə və Bazar günlərinə təsadüf etdiyi üçün Əmək Məcəlləsinə uyğun olaraq İyul ayının 11-i və 12-si qeyri-iş günləri olacaq. Beləliklə, İyul ayında həftə sonları da hesablanmaqla düz 12 gün iş olmayacaq.